Haqqın Asportalında telejurnalist İdris Heydərlinin Şuşa ilə bağlı məqaləsi dərc olunub. Məqalədə deyilir: "Nə qəhrətəsində çətin ki, paytaxt statusuna malik olan, 3 minillikdən artıq müddətdə Avropa və Asia ölkələrinin böyük oyununda sövdələşdirilmiş başqa bir qanlı şəhər olsun. Bəziləri öz maraqları naminə, namərcəsinə xəyanət edərək dəfələrlə Şuşanın necə deyirlər, ətnini qoparıb atıblar. Yəni bizi bu ərazilərin yerli sakinlərini ölümünə parçalayıblar. Əsrlərdən əsrlərə davam edən bu hücuma dünyanın heç bir paytaxtı" özməzdi. Artıq elə gəlirdi ki, ölkəmiz və onun qədim paytaxtı məhkumdur. Hansı əzab vəziyyətlərdən və qurbanlardan keçmək lazımdı ki, nəhayət bu qanlı siyasətin nəticəsində ədalət bərqərar olsun. Parlaq bir şəkildə şanlı əcdadlarımızın başlattığını bir nəfər tamamladı. Onun adı İlham Əliyevdir. 44 gün ərzində qələbə ilə yekunlaşan müharibənin yüksək əhəmiyyəti aşkar olsa da, onun böyüklüyü bizim müasirlərimiz tərəfindən sanki abstrakt hiss olunur. Daha çox emosiyalarla. Aydındır niyə? Ölkəmizə aşiq olan Sergey Yesenin qeyd etdiyi üz üzə üz görünmür, böyük məsafədə görünür. Keçmişə baxışsa, məsələ bir məsafə idi ki, yaxın soydaşlarımızın qanının hopduğu Şuşa qalasının və bütün Azərbaycanın taleyi məs bu məsafələrlə olunurdu. Nadir şah Xəzərin sahilində yeni paytaxt tikməyi planlaşdırırdı, lakin o tarixdə paytaxtsız yeganə şah olaraq qaldı. Böyük oyunun subyektləri arasında qarşıdurmanın dərinləşməsi prosesi başlandı. Şuşa müasir dövrdə müasir dünyaya daxil olan coğrafiyamızın ilk paytaxtı olmuşdu. Həmin qarma-qarışıq və ziddiyyətli dövr də birinci Qarabağ hökmudarı Pənahəli Xan o zaman formalaşmaqda olan yeni dünyaya qoşulmaya bilməzdi. Bu da Şuşanı folkloru, memarlığı, mədəniyyəti, musiqisi və art üslubu ilə ildən-ilə qabaqcıl şərq mədəniyyəti mərkəzinə çevirdi. Şuşa müasir dünyaya keçmiş yükü ilə deyil, gələcək naminə təşəbbüslərlə bərqərar olmuş yeni siyasi-mədəni coğrafiyanı təcəssüm etdirməyə başladı. Qarabağın paytaxtı regional dünya nizamının mərkəzi kimi çıxış etdi. Lakin milli mədəniyyət və iqtisadiyyatın coşqu yüksəlişini vəd edən planların reallaşması qismət olmadı. 30 il idi ki, Qarabağ torpaqları ermənlərin çəkməsi altında idi. Demək olar ki, qədim zamanlardan müsəlmanların, udinlərin və pravoslav xristianlığın milli abidələri ilə ucaldılmış münbi torpaqları xaraballığa çevirmişdi. Qədim məscidlərin və kilsələrin küllərindən, göyllərin və yerin ətrafından müxtəlif zərflərdən isyanlar, ümütsüzlüyün 300 illik dövrünə son qoyan əskərə dualar oxuyur. İlham Əliyev yeni identikliyi və keyfiyyətçə fərqli paletniq inteqrasiyasının əsasını qoyur gütb mərkəzinə Bakını və Şuşanı birləşdirir. Şuşa vasitəsilə Azərbaycanın ikinci dirçəlişi başlanılır. Şuşa vasitəsilə Azərbaycanın dirçəlişi həm coğrafiya, həm də identlik nöqteyi nəzərindən başladı. Bu tarixi dönüş İlham Əliyevin Erməni məliklərinin varisləri tərəfindən dağıdılan Pənahəli xanın sarayına qayıtmasını göstərir.